Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Rabbimizə şükürlər olsun. Uca Allah'ın salamı, salavatı peyğəmbərimiz sallallahu aleyhi ve sellemün əhl-i beytə səhabələrimizə olsun. Uca Allah təla bizi, ailəmizi, övradlarımızı qorusun. Baxın, 6 da Quran-ı Kərimdə çox gözəl bir misal çəkir. 73 Həcc surəsi 7374-cü ayədə. Ya yuhannas ey insanlar, duru bi məsəlun festəmi'u la. Ey insanlar, bir misal məs məsəl çəkildi sizlərə. Ona qulaq asın. Lə iləhə illallah. با خن توه إذا أنا مي. إن الذين تدعون من دون من دون الله لن يخلقوا ذبابا ولو اجتمعوا له وإن يسلبهم الذباب شيئا لا يستنقذوه مِنْ ضعف الطالب والمطلوب ما قدر الله حق قدره إن الله لقوي عزيز Şüpəsiz ki, Allahdan qeyri dua etdikləriniz bir milçək də yarada bilməzlər. Lə iləhə illallah. Lab hamsı bunun üçün bir yerə yığılsa belə bütün salih insanlar, imamlar, dünnyadan köçən peyğəmbərlər olsa, bir yerə yığılsa bir milçək yarada bilərlər yox. Bəs nəyə görə Allahdan başqasına istəyir bəziləri? Subhanallah. Bundan Allahdan başqasını istəmək olmaz, ya pir, ya övliyə, ya imam. Yox, əstəğfurullah, şərək coşmaqdır. Ancaq ya Allah deyib Rəbbindən istəməlisən. Sizin Allahdan başqa kömək ixsalıqlarınız bir milçək yarada bilməzlər. İnsan yarada bilməyəndən deyil, yaradandan istəməlidir. Yaradan Allahdır. Lə iləh. Bax sonra nə deyir? Əgər milçək onlardan, yəni üstündə olanlardan, onun bir qəbrindən deyək. Bir şeyi götürüb aparsa, onu milçəkdən geri ala bilməzlər. Bir quş, bir milçək o salih insanın qəbrinə qonanda bir şey götürsə, geri ala bilər? Yox, subhanullah. İsteyən də aciz, istənilən də aciz. Yəni bu ayəni oxuyandan sonra necə insan gedib Allah şərik qoşar? Utanmazmı? Qorxmazmı Allah təlaldan? Lə iləh illallah. Şərik qoşanlar Allah layiqincə qiymətləndirmədilər ucaq tutmadılar. Həqiqətən Allah yenilmez qüvvət sahibi, qüdrət sahibidir. Hec surəsi 73-74-cü. Bundan gözəl kim açıqlaya bilər? Belə gözəl ayələrdən sonra necə ola bilər ki, insan gəlib zəif insandan istəyir. Salih insan Allahın kuludur. Allah onlardan razı olsun. İmamlar, salihlər, onlar cənnəti qazanmaq üçün əməl ediblər. Onlar yaxşıma etmirlər ki, insanlar gəlib onlardan kömək istəsin. Baxın, onların üzərindən bir şey götürsə milcək geri qaytara bilməzlər. Deyə bilər geri qaytar, deyə yox. Bu dünyə ilə əlaqələri kəsilib necə ola bilər insana gəlib onlardan kömək edib Allah'a şərik qoşurlar. Lə iləhə illallah. Allah, Allah təala bizi, ailəmizi, əvadlarımızı şirkdən qorusun. Amin.